Mənə elə gəlir ki, gənclər bizi başa düşmür abad. Mən də elə fikirləşirəm ki, biz heç kim başa düşmədi. Yaxşısı bu da elə sözlərlə salamlaşaq ki, hər kəs də bizi başa düşsün. Hər vaxtınız xeyir olsun gənclər. Sözsüz ki, indi hamı ekran qarşısında əyləşib saata baxır ki, axı harda qaldı bu mak və biz budur ki, gəldik. İndi ekran qarşısında bizi izləyənlər sözsüz ki, çoxdur. Kimi özünü, kimi dost tanışını, kimi də hansı istedadlı gəncləri tanıyacağını gözləyir. Təxminlərinizdə tamamilə haqlısınız. Bugün də MAQ-da gənclər öz amplalarında əsl müasir Azərbaycan gənci olduqlarını sübut edəcəklər. O ki, qaldı mövzumuza, bugünkü mövzumuzu belə adlandırdıq. Sözsüz ki. Amma bu sözsüz ki, o sözsüzdən deyil. Bu sözsüz ki'nin hansı sözsüz ki'dən olduğunu sözsüz ki verilişimiz boyu biləcəksiniz. Elə isə bacarığına sözsüz ki söz olmayan ilk qonaqlarımızı tanıyaq. Qonaqlarımız ilk Avropa oyunlarına yaradıcı dəstək layihəsinin nümayəndələridir. Məşhurların ətrafında bir çox insanlar olur. Onları bir şəxsiyyət kimi cəmiyyətə təqdim edən əslində sahib olduqları komandadır. O komanda nə qədər peşəkar olsa, həmin o şəxs bir o qədər nüfuzlu və məşhur olar. Elə indi təqdim edəcəyimiz qonağımız da məşhurların fotoqrafı kimi məşhurdur. Bu uğuru necə qazandığı haqdasa gəlsin, özü danışsın. Buyur, Rüfət. Salam Rüfət, xoş gəlmişsən. Necəsən? Yaxşıyam, çox sağ olun. Siz necəsiniz? Biz də yaxşıyam. Rüfət, bu vaxta qədər bizim studiyamızda çox sayda fotoqraflar olub, amma deyəsən elə ən məşhuru sənsən. Necə düşünürsən, bu fotoqraflar arasında da ulduzluq iddiası var? Məncə yox, hər fotoqraf öz işini görməlidir və onun işinə baxa-baxa cəmaat ona qiymət verir. Belə, əgər fotoqraf məşhur olmaq üçün öz işini eləyir, o məşhur olmayacaq. Onu heç kim bilməyəcək. Çünki o həmişə şöhrətin dalınca keçəcək. Əgər o fotoqraf sırf öz işinə bağlı işləyəcək və yəni öz üzərində işləyəcəksə, onda daha məşhur olacaq. Özü bilməyədiyindən, özü buna gelməyib. Cəmal bunu görəcək, onun işini görəcək və qiymətləyəcək. Fotoqrafları bir-birindən fərqləndirən cəhət nədir? Yəni, mən də şəkil çəkim, misal üçün sən də. Fərq nədə ola bilər? Fərq ondadır ki, hər fotoqrafiyanın öz psixoloji məqamları var. Əgər fotoqrafiyaya baxanda səndə bir emosiya yaradmır, bu fotoqrafiya millətlə fotoqrafiya saya bilməz. Bu sadəcə bir balaca şəkildir də. Hər fotoqrafiya titul kimi bir şeydir. Əgər şəkilə biz fotoqrafiya deyiriksə, bu fotoqrafiya nəsə emosional bir xarakter daşıyır, ya da hansısa psixoloji məqamları var. Onda misal olaraq da könül şəkil çəkdirmək istəyir. Gəlir, mənə də deyir şəkilimi çək, sənə də deyir şəkilimi çək. Mən də çəkirəm, sən də. Və belə götürək də, ax fonda çəkirik biz onu. Fərqli cəhətlər necə olacaq orada? Yəni, sən də ax fonda çəkirsən, mən də. Fərqli cəhətlər ondadır ki, məsəl üçün, bilməlisiniz obyektivi necə istifadə eləməlisiniz, sonra başın üstündən nə qədər hava buraxmalısınız, sağdan, soğdan nə qədər hava buraxmalısınız, hansı rakursu götürməlisiniz. Məsəl üçün, bir obyekti əgər heç yana tərpəlməsə, bir obyekt onu haradasa 50 şəkil eləmək olar hər rakustan. Amma salonda Rüfətdən xahiş eləyərik, əgər vaxtı olsa sənə biraz bu sirləri daha aydın öyrədər. Çünki mənim şəkillərimi tez-tez çəkirsən, amma elə də razı qalmıram. Yox, sən axı razı qalacaq, deyilmi? Sən nə qəşən çəkdin şəkilləri? Yox, sən xətrə dəyməmək üçün əsində eləyirəm. Evə mən belə şəkillərini çəkmərəm. Problem yox. Rüfət, bəs lab əvvələ Fotoqrafiya ümumiyyətlə, bizdən nəsildən nəsilə keçir. Atam da, babam da fotoqraflar idi. Sonra babanın atası da rəssam idi. Ona görə... Yəni, sənə də çatıb bu istədə? Mənə də çatıb. Əvvəlcədən mən profesional kimi buna yanaşdım. İşləyirdim bu sahədə, oxuyurdum. Sonra atamdan sovetləri gözləyirdim. Mənə deyirdi necə, nə lazımdır eləməyə. Yəni, məsləhət verirdi. Nə, məsləhət verirdi.
Sonra hüquqşünas institutu bitirdim, o zaman finans ve hüquqşünas. Da, bu işe katıldım. Bu fotoğrafya profesyonel kimi bir hobi kaldı. Ha, hobi de fotoğrafya. Evet. Ama ixtisasca hüquqşünassan, o işle meşgul olursan değil mi? Elbette. Ha, hüquqşünassan, maraqlı qonağımız var. Hüquqşünas, Moskva'da Lex Benz şirketim var. Aha. O Azerbaycan için, Azerbaycan diasporu için ve Azerbaycanlılar için kömək eləyir. Əgər kiməsə problem lazımdır, kömək, tam registrasiyanı və s. instituta girmək ya necə də, müraciət edirlər, biz də onlara kömək edirik. Onda sən hüquqşünassansa bütün qanun qaydaları bilirsən və sənin müəllif hüquqlarını mənə elə gəlir ki, heç kim poza bilməz. 100%. Rusiya qanunlarını bilirəm. Bir də fotoqrafiya sahəsində yetəri qədər nüfuslu sərgilər, müsabiqələr keçirilir. Sən necə iştirak edirsən bunlarda? Siz bilirsiniz, belə stran alınır da. Məsəl üçün, sən şəkilləri çəkirsən bir insanlar üçün də bəs qiymətləndirən o birisi insanlar olmalıdır. Niyə? Başa düşmürəm. Ona görə bu psixoloji tərəfdən baxandan mən iştirak eləmirəm. İştirak etmirsən. Bəs özünün şəxsi sərgin olub indiyənə kimi? Olmayıb, hələ hazırlaşıram. Hazırlaşırsan. İnşallah bu ildə olacaq Bakıda birinci. Bu işin məsuliyyətindən biraz bizə danış. Əgər mən fotoaparat əlinə götürəndə sıfırcı profesional kimi yanaşıram, belə bir şey yoxdur da kimi çəkirəm. Onun pulu çox olsun, az olsun, o məsəl üçün sadə adam olsun, o insandır. Kimdir, nəçidir, sosial ümumiyyətlədə, cəmiyyətdə hansı reytingi var, ona ucu baxmıram. Fotoaparat əlində olanda mən ucu konkret portretləri çəkirəm, ucu öz işimi görürəm. Sən ixtisasca hüquqşünassan və hobbin də fotoqrafiya sahəsidir. Sənin həm də gözəl səsin var, Rüfət. Biz bilirik bunu. Xardım bildiniz ki. Bizdə bütün məlumatlar olur. Sənin gözəl səsin var. Sən bizim üçün ifa etməsən, biz səni verilişdən bıraxmayacaq. Problem yoxdur. Hansı mağını istəyirsən? Ürəyin hansını istəyirsən? Hansı mağını istəyirsən, oxusunlar sənin. Azərbaycan dilində yoxsa? Fərq etməz. Ürəyin hansını istəyirsən? Bu, Polat Bülüşün mağnısı. Gəl isə əgər istəyirsiniz. Bəli, çox sevdiyim mağlardan biri. Başlayaq. Həm də biraz səsini kopya eləsəm olar. Olar, olar, buyur, başla. O, gözlər kimi hər tərəf qara bu yollar səni aparır hara. Yenə bu səhər günəş nur yenəklər, bir təzə nağıl başladım ya. Oyan günəş oyan, al əhval boya, yoxsa bu dəniz uçar. Bir zülmət gecə dəniz qaçar. Təşəkkür edir, Rüfət, əlaydı. Məqəndə oxşada bildin səsini. Bəli, parodiya qabiliyyətində gördük. Bəs nə vaxtsa özünü aktor kimi sınamaq istəyim var? Var, görək də, əgər təklif olsa. Sənin öz səsin belədir, yoxsa Polat Bülbüloğlunun səsini oxşayır? Yox, prosta oxşadıram. Parodiya elədir. Yəni, başqa parodiyalar da etmirsən yəqin ki. Olub. Var indi hansısa hazır başqa bir parodiya? Çətin, amma Muslim Məqəməyəv ola bilər. Bəlkə onun da bir sınaqdan keçirək. Durun bəlkə ayaqa. Olar, dur. Necə rahatlısa elə deyifə elə. Ey əsiz anam Azərbaycan. Alındı? Alınır, alınır. Davam elə, davam elə. Sənə baxıyam Azərbaycan. Ömrümün mərasısan, qardaşlıq dünyasısan, aramın anasısan Azərbaycan. Bravo, Rüfət. Təşəkkür edirəm. İnanıram ki, bugün sənin bu istedadını görənlər sənə mütləq aktor kimi ifa eləmək təklifi verəcəklər. Amma bir dənə söz deyim də, sən ixtisas seçimində səhv eləmişsən, Rüfət. Sən gərək hüquqşünas olmayıdın, sən gərək incəsənət sahəsi ilə məşğul olardın.
Nənəm hüquqşünas idi, ona görə bu yolla apardılar deməli. Mənə elə gəlir ki, sən valideynlərin təkidi ilə bütün ixtisasları seçmişsən. Deyirsən ki, fotoqrafiya sənəti başqaları da məşğul olub, sən məşğul oldun. Hüquqşünaslıqla başqa ailə nümayəndələri də məşğul olub, onun üçün məşğul oldun. Amma sənin öz istəyin mənə elə gəlir ki, başqa bir sahədir. Bəli, mənim öz istəyim oxumaq istəyirdim professional sahədə, amma heç vaxt vokal dərslərinə gedməmişəm, heç vaxt oxumamışam. Bir dəfə olmuşdu uşaqlıqda, Əfsər Cavanşır xorunda oxumuşdum, amma belə lübizski variantı. Mənə gəlir ki, indi də gec deyil. Rüfət, sənə bir sualım da var, amma bilirik ki, hər bir insan öz peşəsi ilə müəyyən qədər də təbliğatçıdır, öz vətənini, ölkəsini təbliğ eləyir. Bəs sən necə Azərbaycanın təbliği ilə məşğulsan öz fotolarınla? Ümumiyyətlə, foto sahəsində Rusiyada mən Azərbaycan diasporuna keçdim. Çünki 2005-ci ya da 6-cı il arasında Azərbaycan diasporuna qatıldım. Orada da Azərbaycanı təmsil etməyə başladım. Azərbaycan Gənclər Təşkilatını, Koordinasyonlu Sovet Azərbaycanskiy Molodyoji Rossiyi, belə bir təşkilat var idi, o birinci təşkilatdır. Sonra biz Azərbaycan nasional ideologiyalarını müəyyən bu təşkilatlarda, o birisi diasporalarda və world diasporalarda Azərbaycan ideologiyasını prodviqat eləmişik, to есть lobbirovat eləmişik. Fotoqrafiyada çox önəmli rol oynamışdı orada. Çünki, məsəl üçün, 100 sözü bir fotoqrafiyanın demək olar. Şəkildən göstərirsən ki, nə demək istəyirsən, cəmaat da başa düşür. Şəkil belə dildir ki, hamı başa düşür. Orada bir fransız, rus, Azərbaycan dili yoxdur. Orada şəkilə baxıb cəmaat başa düşür, nə demək istəyirsən. Sonra Bakıya gəldim 2014-cü ildə. Yarat Contemporary Art Space Aydın Mahmud İvanş təşkilatında proyekt, layihəyə qatıldım. Nasionale Dostoyanie, milli isirimiz. Orada da Azərbaycan traditional çörək layihəsində qatıldım, özümə götürdüm. Sonra bu Azərbaycan şəhərlərini gəzmişik, Gəncədə, Qaxda, Zaqatalada, bütün müəyyən şəhərlərdə idik. Mənim arzum idi Azərbaycanı gəzmək və öz layihəmi də elədim, lavaşla bağlı isledimini elədim, bütün şəhərlərdə soruşdum, harada nə var, lavaş tarixini biraz izuçət elədim, araşdırdım, konkretni tekst yazdım, ümumiyyətlə, jurnalist kimi bir şəkillərini də qoydum. Sonra müəyyən diasporlarda, Avropada və Rusiyada lavaş çartdılar, Azərbaycan lavaşı kimi. Həmişə biz bilirik ki, Avropada və Germaniyada, Almaniyada, Rusiyada yazılırlar prəm erməni lavaş. Ona görə bu layihə bu ilə bağlı idi. Allaha şükür olsun ki, indi Rusiyada, Almaniyada və müəyyən birisi Avropa kontrollarda indi Azərbaycan lavaşı kimi çıxır və supermarketlərdə satılır. Belə bir... Sənin də dəstəyin oldu, həqiqətən də təqdirə layiqdir. Sən həmçinin Moskvada da bir layihə həyata keçirmişsən, fotoqraflar üçün könüllü məktəb açmışdın. Bu, belə bir məktəbi Azərbaycanda açmaq fikrim var? Fikrim var, fikirlərimi çatdırmışam. İndi görək də bəlkə yayda belə bir təşkilat açıldı, belə bir foto məktəb. Pulsuz, kim istəyir foto ilə bağlı nəsib bilmək, gəlib öz diplomunu da alacaq və qəsudarsın kimi məktəb olacaq. Rüfət, onda səndən belə bir xayişim də olacaq ki, Azərbaycanda belə bir məktəb açanda mütləq bizə xəbər elə ki, biz MAQ vasitəsilə gənclərimizə çatdıraq, çünki fotoqrafiyaya həvəsi olan gənclərimiz yetər qədər. Rüfət, bəs boş vaxtlarında digər hansı maraqların var? Yəni, dostlarınla necə əylənirsən, günün necə keçir? Oxumağı sevirəm. Oxumağı gördük, şahid oldu. Və tarixi öyrənmək sevirəm. Ümumiyyətlə, Azərbaycan və dünya tarixini. Ona görə mənim dostlarım da, əgər kimsə, məsəl üçün, tanış olduram, momentanilə bu tarix söhbətləri açılır. Və əgər adam tarixi bilmir, ucu danışmağa biraz... Alınmır, çünki çətindir. Çünki mən tarixi çox sevirəm, əgər ondan təzə informasiya almasam, alınır ki, bir az. Dostlar üçün necə? Fotosesiya eləyirsən heç? Fotosesiya eləyirəm, amma çox az. Çox istəyirlər, amma vaxt yoxdur və istəyim də olmur, çünki bir az
Ev etməz, vaxt eləyərsən arada, biz dostların üçün belə deyə, studiyada yox, başqa bir məkanda fotosesiya eləyərsən yəqin ki. İnşallah. Söz verdin Arifət. Söz verdim, problem yox. Mike verilişi bildiyin kimi gənclərin məkanı, bəs bir gənc kimi özünü burada rahat hiss elədin? Bəli, çox sağ olun, dəvətə görə çox xoşuma gəldi, fotosesiyanı sizə eləyərim. Çox sağ ol, biz də sənə təşəkkür edirik gəldiyinə görə, həqiqətən də doğrudan da maraqlı gəlsən, səninlə söhbət çox maraqlı oldu. Çox sağ olun. Sözsüz ki, maraqlı oldu söhbətimiz, gönül təşəkkür edirik sənə. Çox sağ olun. Uğurlar. Çox sağ olun. Əgər efirdə Magdisa, studiyada gənclərdirsə, sözsüz ki, bugün burada olmayan, amma bir an belə yerində dura bilməyən gənclərdən də xəbər var. Elə isə Mag xəbəri izləyirik. Ötən həftə Gənclər və İdman Nazirliyinin dəstəyi ilə Virtual Qarabağ İnformasiya Kommunikasiya Texnologiyaları Mərkəzinin istehsal etdiyi iki filmin təqdimat mərasimi keçirildi. Bunlar Qafqaz Albaniyası Gecikmiş Həqiqətlər adlı sənədli və Laçın Virtual Səyahət 3D Qrafik Təsvirli filmləridir. Hər iki filmin nümayişi dövlət rəsimləri, gənclər təşkilatlarının nümayəndə və rəhbərləri və aktiv gənclərin iştirak etdikləri tədbirdə baş tutdu. Qafqaz Albaniyası Gecikmiş Həqiqətlər filminin çəkilməsində məqsəd Azərbaycan ərazisində mövcud olan bu qədim dövlət haqqında həqiqətlərin erməni diasporu tərəfindən saxtalaşdırılmasının qarşısını almaq, əsl reallıqları, tarixi faktları dünya ictimaiyyətinə çatdırmaqdır. Azərbaycan və ingilis dillərində hazırlanan Laçın Virtual Səyahət filmi isə gəncləri Laçının tarixi mədəni abidələri füsünkar təbiəti ilə tanış etmək məqsədi güdürdü. Bu film Qafqaz Albaniyası ilə bağlı, onun tarixi ilə bağlı xarici auditoriya üçün hesablanmış ilk sənədli filmdir. Laçın 3D qrafik təsvirli filmi isə hər zaman olduğu kimi biz bu yönümdə öz işlərimizi davam etdirik. Ötən il biz Şuşa 3D qrafik təsvirli filmi təqdim etdik. Bugün Laçını təqdim etdik. Bu 3D qrafik təsvirli filmlərdən məqsədimiz gənclərin maarifləndirilməsidir. Çıxışçılar bu cür professional sənətli filmlərin Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında əvəzsiz vasitə olduğunu qeyd etdilər. Gənclər və İdman Nazirinin Mavini İntiqam Babayev isə Virtual Qarabağ Mərkəzinin fəaliyyətə başladığı 3 il ərzində həyata keçirdiyi tədbirlər, elmi və tarixi faktlar əsasında hazırladığı filmlərlə saxta erməni təbliğatına tutarlı cavab verdiyini bildirdi. Bunu artıq biz beynəlxalq miqyasda təbliğ edə bilərik, göstərə bilərik. Çünki 21-ci əsrdə apardığımız bu mübarizədə, Qarabağ probleminin həllində yeni sənədli filmlərin, istər bədii, istər sənədli, istər cizgi filmlər hazırlanması, kompüter oyunların istehsal olunması və s. böyük ehtiyac var ki, biz Azərbaycan həqiqətlərini dünyaya çatdıraq. Tədbirdə həmçinin Virtual Qarabağ İnformasiya Kommunikasiya Texnologiyaları Mərkəzinin Azərbaycan, İngilis və Rus dillərində fəaliyyət göstərən rəsmi internet səhifəsinin türk və fransız dillərində yeni versiyaları da təqdim olundu. Hər kəsin bir peşəsi var, fərqi yoxdur hansı işi görür. Vacib olan sevib seçdiyi peşəyə yanaşması uğur qazanmaq üçün atdığı addımlardır. Bu işin peşəkarına çevrilib çevrilməmək isə insanın özündən asılıdır. Amma məsələmiz bu deyil. Bax belə gənclər, sözsüz ki, hər şeyin bir sonu var. Elə bu anda bizim üçün bir sondur. Eyni zamanda hər son yeni bir başlanğıcdır. Odur ki, uğurlarınız bol olsun gənclər. Bugünlük isə bu qədər. Hələlik!